Türkiye'de təsis edilən Heydər Əliyev təqaüd proqramı ilə Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin hər birindən bir tələbə İbn Haldun Üniversitesində təhsil almaq imkanı qazanacaq. Gələcəkdə tələbələrin sayı artırılacaq. Məqsəd Türk ölkələrinə töhfə verməkdir. Azərbaycan Başkonsolosluğumuzla və Türk Dövlətləri Təşkilatı ilə bərabər emin adımlarla, sabırla çalışıyoruz ve bu bağlamda mütevelli heyetimizle beraber Türk Devletleri Teşkilatı'na üye olan ve gözlem statüsünde olan ülkelerde çok farklı üniversitelerle yaklaşık 20'ye yakın üniversiteyle anlaşmalar imzaladık. 82 ülkeden ve öğrencilerimizin %33'de uluslararası öğrenci, onlar yetiştikleri ortamda birçok bilgiyi birbirlerinden doğrudan öğrenmekteler ve kendi kapasitelerini arttırmak durumundalar.